Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sentyabrın 5-i saat 09:55 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı zağalı yaşayış məntəqəsi istiqamətindəki mövqelərindən ordumuzun Kəlbəcər rayonunun zivil yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. İqaz xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyd edilib. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Məlumatda qeyd olunub.